Bakıda bir neçə gün əvvəl Porsche Cayenne-in sürücüsü içkili vəziyyətdə tutulub. Sferas xəbər verir ki, Şıxalıyev Ramin Vidadoğlu Porsche Cayenne markalı avtomobili Nərmanov rayonunda sərxoş vəziyyətdə idarə etdiyinə görə polis əməkdaşları tərəfindən saxlanılıb. Onun spirtli içkinin təsirində olması müayinə ilə sübuta yetirilib. Ramin Şıxalıyevin qanında alkoqolun miqdarı həmin gün saat 2:02 radələrində 4,177% olub. Şəxs əməlindən peşman olduğunu bildirib. İnzibati xətalar məcəlləsinin 333.1-ci maddəsində nəzərdə tutulmuş inzibati xətanı törətdiyinə görə barəsində protokol dərc edilib və iş məhkəməyə göndərilib. Hakim Hafiz Kəmranovun sədrliyi ilə keçirilən məhkəmə prosesinə Ramil Şıxalıyev qatılmayıb. Məhkəmənin vaxtı və yeri barədə məhkəmə bildiriş göndərsə də o iclasa gəlməyib və bunun səbəbi barədə məlumat verməyib. Əldə etdiyimiz digər məlumata görə Ramin Şıxalıyev sabiq vəzifəli şəxsin övladıdır.